16 və 8 yaşlı bacı qardaş. Bu uşaqlar Ermənilərin Gəncə terrorunda valideynlərini itirdilər. Hüseyn hadisə baş verəndə nənəsi gildə olub. Qaidanda isə evlərinin, nə də valideynlərinin orada olmadığını görüb. Birinci kələ zəngələdə ki, sağdılar, səsləri gəlir. Su da axırda yanma yanında dillər ki, qolu qırılıbdı. Özüm bilirdim. Elə sağlamışdılar ki, bilirdim, yoxsa qol ağrısı ilə ağlamazdı. Allahım, bacımı saxladım, əmim yanğat. 16 yaşlı sevilisə həmin gecə valideynləri ilə bir yığı olub. 2 gün əvvəl Gəncəyə atılan raket onların binasına düşüb. Sevil bildirir ki, o dağıntılar altında atasının səsinə eşidib. Onlar yatmışdılar. Mən çünəyə baxırdım. Çox, çox bəlkə səs gəldi, işığı Ördivarlan dağındakı ayağıma düşmüşdü. Hə, onları çəkdim, durdum, getdim onların yanına. Ata məni çağıırırdı. Mən, məmamın səsi gəlmirdi, amma ata məni çağıırırdı. Getdim onların otağına keçə bilmədim. 2-ci mərtəbə bizə açılmışdı. Keçə bildim də, o məndə getdim, gördüm. Mənim telefonum qırılmamışdı, əlimdə idi qalmışdı. Şış saldım, baxdım, gördüm ki, yuxarı beton, hər şey onların üstündə idi. Sevil deyir, bu dəfə hədefin onların binası olacağı heç ağlına da gəlməzdi. Valideynlərini itirdiyini isə hələ də qəbul edə bilmir. Yerimdə də çağırdım, "Ay, atam!" dedim, bəlkə mən tərəfə alışım, onlar tərəfə yoxdur. Onlara heç nə olmur. Qışqırdım nə qədər, atamı, ananı, ikisini çağırdım, gördüm yox səs dərcə. Cəhətə gedənə gördüm ora va biç şey çox pisdir. İndi bu uşaqlara qohumları sahib çıxacaq. MC Yalçın Əliyev deyir ki, qardaşının balaları artıq onlara əmanətdir. Erməni ekstremistlərinin, terroristlərinin törətdikləri bu vəhşiliklər, bu birinci vəhşilik deyil idi. Azərbaycan xalqı bu vəhşiliyi yaşamışdı, görmüşdü. Xocalı hadisəsini görmüşdük, bilmişdik. Növbəti dəfə bu terrora əl atdılar bunlar. Bu hadisələrlə bu xalqın qorunmayacaqlar, sındıramayaclar. Olmayacaq. Uşaqlar, valideynlərinin və Erməni gülləsinin qurbanı olan hər kəsin qisasının şanlı ordumuz tərəfindən alınacağına əmin idilər.